7 yılda 1 kilo mişka kahve aldım, ben yanımda. Aldım, ondan sonra oradan piyada geldik, gidiyorlar evine. Anasına dedi ki bize kemik kestirmişik, bir şimdi ben de Düşman bu, İç Afrika, restoran, kemik kestirmişik. Uşaqlar, bildiyimiz kimi 12 dekabr Ümummilli lider Heydər Əliyev cənablarının deməli il dönümüdür. O münasibətlə biz bu günlərin Göyçay rayon Heydər Əliyev muzeyində ekskursiyadayıq və foyədə sərgini gördük. İndi Heydər Əliyev haqqında belə bir film var, onu izləmək oturmuşuq. Ben o vaxt Azərbaycanın Təhlükəsizlik Nazirliyinin sonra komitəsinin Ərz Kəşfiyyat İdarəsinin rəisiydim. O evli qadıriyada dəhşətə gəlirəm ki, kimlərlə biz işləyirik? Evli kadınlar çox azdır. Əsas vəzifələr başqa millətlərə məsul olan kadınlardan ibarətdir. Ancaq 50-ci illərin ikinci yarısında, 60-cı illərdə və sonra 70-ci illərdə Azərbaycanın Təhlükəsizlik Təşkilatında ciddi dəyişikliklər həyata keçirmək mümkün oldu. Ben bugün böyük iftihar hissiyle deyilərəm ki, mən Dövlət Təhlükəsizlik orqanlarında rəhbər işlədiyim vəzifələr zamanı və orqanın başçısı olduğum zamanı və ondan sonra Azərbaycan Respublikasının başçısı olduğum zaman Azərbaycan xalqının milli mənafeylə əks olan